Bərdə yenidən raket zərbələri altında qalıb. Azadlıq Radiosunun müxbiri xəbər verir ki, oktyabrın 8-də səhər saatlarında Bərdəyə bir neçə raket atılıb, yaşayış evləri dağılıb. Heçsa gəlib, işdən gəldi, belə çay içirdi, 14-dim düşdü bura. Durdum şöyle çıkmağa, kapı düştü bura. Elimiz oradan düştü, bura uçtu. Maşın oradaydı, dal patbiresi çıktı oradan. Evin o tarafı, dam. O da oğlumun evidir. Təzikdən onun darvazadı, zaboru getdi. Çıxa bilmirdi, 200-lə qalmışdı burada. O da qardaşın evidir. Qapı düşdü, belə çıxa bilmirdi. Atılan raketlərdən birinin əkin sahəsinə düşdüyü bildirilir. Heyvanları bağladım, iki dənə də keçi vardı yanımda. Gəsildim biraz yuxarı. Keçiləri bıraxdım ora, otdasın. Özüm də uzandım yerə. Uzandım yerə. Elə bir də gördüm ki, nəsə bir... Elə bir ki, samolyot gəldi, girdi yerə. Möhkəm bir şey. Baxdım, üstü dumana qalxdı, duman üstüyə qalxdı. Dayı, durdum, biraz aralaşdım. Getdim oraya, o ağaçların dibinə. Müdafiə Nazirliyinin yaydığı məlumata görə, Ermənistan Silahlı Qüvvələri Bərdə rayonu ərazisində Toçka-U taktiki raket kompleksindən atəş açıblar. Baş prokurorluq açıqlamasında bildirir ki, Bərdə raket və artilleriya ilə intensiv atəşə tutulub, mülki əhali hədəfə alınıb. Bərdə şəhərinin mərkəzində restoranın, orta məktəbin yaxınlığına mərmilər düşüb. Ümumilikdə ona yaxın şəxsin yaralandığı, çoxsaylı nəqliyyat vasitəsinə ziyan dəydiyi bildirilir. Hələlik bu hadisəyə Ermənistan tərəfdən reaksiya yoxdur, amma bir qayda olaraq Ermənistan rəsmiləri Azərbaycanın dinc əhali yaşayan yerlərini hədəfə aldığını inkar edir. Rəsmi Bakı isə sentyabrın 27-sindən bəri 30 mülki şəxsin öldüyünü, 143 nəfərin yaralandığını, yüzlərlə yaşayış evinin yararsız hala düşdüyünü deyir.